Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Sənədi kupçadır. İpoteka üçün də yararlıdır. Yerləşmə yeri Sabunçu rayon Məştağı qəsəbəsidir. Ətrafı da tam yaşayışdır. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Həyətə bir maşın rahatlıqla daxil olur. Sağ tərəfdən də zirzəmisinə keçid var. İstilik sistemi kombidir. Satış zamanı da əşyalar evdə qalacaq və yalnız elektronikadan başqa. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Pollu laminatdır. Tavan hündürlüyü 3,10-dur. Evin yerləşmə yeri Sabunçu rayon Məştağı qəsəbəsidir. Qeyd etdiyim kimi satış zamanında əşyalar evdə qalacaq. Yalnız elektronikadan başqa. Sol tərəfdə mətbəx yerləşir. Hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda solda bir otaq. Qonaq otağı. Evin yerləşmə yeri Sabunçu rayon Məştağı qəsəbəsi. Sənəd kupçadır. Qiymət 78.000 manat. Satış zamanı əşyalar evdə qalacaq və dəhlizin sonunda sağda isə sonuncu otaq. Və bu da ikinci yataq otağı. Qiymət 78.000 manat. Sənədi kupçadır. Satış zamanı da əşyalar evdə qalacaq.